değerli izleyicilerimiz. Hoş ve güzel sözlerinize göre, bize fikir bildirdiğinize göre, aziz ve güzel hanımlar, her birinize ayrı ayrılıkta teşekkür ederim. Nenemin mətbəxində bugün şirniyat hazırlayıram, zebra keksi. Qara zirə yağı qədim zamanlardan bəri insanlar tərəfindən bir çox xəstəliklərin müalicəsində istifadə olunur. Həmçinin bu yağ immuniteti gücləndirir və orqanizmin işini stabilləşdirir. Bu yağı həm böyüklər, həm də uşaqlar profilaktik məqsədlə il boyu istifadə edə bilərlər. Əlfət şirkəti Efiopiyada birinci soyuq sıxımla əldə edilmiş 100% təbii qara zirə yağlarını sizə təqdim edir. Bunun üçün bizə nə lazımdır? 4 ədəd yumurta lazımdır. Yumurtanı ayrı-ayrılıqda qırmaq lazımdır ki, saflığından və təzəliyindən əmin olaq. 1 stakan şəkər tozu lazımdır. 3 xörək qaşığı xama lazımdır. Xamanı qatıqla da əvəz eləyə bilərsiniz. 150 qram duru yağ lazımdır. 2 xörək qaşığı kakao lazımdır. Kakao mütləq ələnməlidir ki, içərisində yumru topa halında bərkimiş qalmasın. 1 paket vanil və 10 qram qabartmanı, 1 paket qabartmanı 2 stəkan yarım unla birlikdə əliyirik. Əvvəlcə yumurta ilə şəkər tozunu birlikdə çalaq. Üzərinə hissə-hissə şəkər tozunu əlavə edib yenidən çalırıq. Bütün ərzaqları qarışığa əlavə edirik. Vanili və xamanı əlavə edirik. Bir yerdə çalırıq. Yaxşı çalmaq lazımdır ki, şəkər tozu ərisin. Qabartmanı un ilə birlikdə ələyib, qarışığa əlavə edirik. 2 stəkan yarım undu və ehtiyatla qatırıq. Unlar fərqli olur, yəni hər unun tərkibi eyni deyil. Ola bilsin ki, sizdə 3 stəkan un gedə bilər. Yəni xəmirin öz halını alana kimi diqqətlə unu tökmək lazımdır. Və gördüyünüz kimi belə bir qatılıqda xəmir alınmalıdır. Nə çox qatıdır, nə də ki duru. Elə xama qatılığında bir xəmirdir. İndi hazırladığımız xəmiri iki yerə bölürəm. Yəni eyni bərabər iki hissəyə ayırıram. Götürdüyümüz bir hissəni ayrı bir kənara qoyuruq. Yerdə qalan ikinci xəmirin içərisinə 2 xörək qaşığı kakaonu ələyirik. Və xəmirimizi qatırıq. Artıq xəmirlərimiz hazırdır. Formanın içərisinə yağlı kağız salırıq və yaxud tavanın və hər xəmirdən bir qaşıq əlavə edirik. Səbirlə, yəni təmkinlə, səliqə ilə işimizi görürük. Şirniyyata bir qədər də səbir və hövsələ lazımdır. Həm də gördüyünüz işi sevməlisiniz. O zaman hazırladığınız hər şey çox gözəl, dadlı, mükəmməl alınacaq. Belə davam eləyirik. Bütün xəmri tavaya yığırıq. Və hazır xəmrin üzərində naxışlar çizə bilərsiniz. Məsələn, belə.
Gözəl görünüş vermək üçün. Və əvvəlcədən qızdırılmış sobada 170-180 dərəcədə pişiririk. Üzü qızarana kimi və artıq şişməyindən, qalxmağından bilinəcək ki, piroq hazırdır. Təqribən 15-20 dəqiqəyə hazır olur. Sizə piroqu göstərmək istəyirəm. Elə indi götürmüşəm sobadan, hələ istidir. Soyusun, böldükdən sonra içini də sizə göstərəcəyəm. Çox gözəl naxışları var.